Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Vətən müharibəsi iştirakçıları müharibə veteranı adını və vəsiqəsini həmçinin aylıq 80 manat təqaüdü yanvar ayı ərzində ala biləcəklər. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdiri Babək Hüseynov açıqlamasında bildirib. Onun sözlərinə görə Prezident İlham Əliyevin tapşırığına əsasən mərkəzləşmiş elektron informasiya sistemi olan Zəfər alt sisteminə daxil edilən şəxslərlə bağlı işlər ayın sonuna da yekunlaşdırılacaq. Vətəndaşlara sosial dəstəyin verilməsi istiqamətində atılan addım vətən müharibəsi iştirak edən, vəzifəsindən və orada gördüyü işdən asılı olmayaraq bütün qaziləri əhatə edəcək deyə Babək Hüseynov əlavə edib. Türkiyənin təşəbbüskarı olduğu Türkiyə-Ermənistan təmaslarının başlamasını alqışlayırıq və dəstəkləyirik. Bunu Azərbaycan Xarici İşlər Nazirinin müavini Xələf Xələfov deyib. Onun sözlərinə görə, 2-ci Qarabağ müharibəsinin nəticəsi olaraq qəbul edilmiş birgə bəyanatlar və o bəyanatlarda əksini tapmış razılaşmaların yerinə yetirilməsinin alternativi yoxdur. Bugün region sülh və sabitlik istiqamətində inkişaf etməlidir. Bu məqsədlərə xidmət edən yeganə üsul region ölkələri arasında münasibətlərin normallaşdırılması, düşmənçiliyin kənara atılması, ölkələr arasında etimadın gücləndirilməsi, iqtisadi əlaqələrin inkişaf etdirilməsi, kommunikasiyaların açılması və dövlətlər arasında əməkdaşlıq mühitinin formalaşmasından keçir. Ona görə də bugün Türkiyənin təşəbbüskarı olduğu Türkiyə-Ermənistan təmaslarının başlamasının alqışlayırıq və dəstəkləyirik. İnanırıq ki, Türkiyə-Ermənistan münasibətlərinin normallaşmasında Azərbaycan-Ermənistan münasibətlərinin normallaşmasının şərtindən keçir. Bölgədə sülhün, sabitliyin yaranması üçün bu prosesə bütün region ölkələrinin dəstək verməli olduqlarını söyləyən Nazir Muavini deyib. Stat. İlk növbədə bu erməni xalqının, daha sonra regionun digər ölkələrinin və xalqının mənafeyinə, maraqlarına cavab verir. Ona görə də bu prosesləri davam etdirmək lazımdır və təbii ki, biz bu prosesi dəstəkləyirik. Statın sonu. Əvvəlcədən xəbərdarlıq edildiyi kimi ölkə ərazisində son günlər hava şəraiti kəskin pisləşib. Bir sıra ərazilərdə güclü külək müşahidə olunub. Fövqəladə Hallar Nazirliyindən bildirilir ki, güclü küləyin təsirindən bir sıra fəsadlar meydana çıxıb. Bununla bağlı Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olmuş məlumatlar əsasında Nazirliyin aidiyyatı qüvvələri tərəfindən zəruri və təxirəsalınmaz təhlükəsizlik tədbirləri görülüb. Belə ki, güclü küləyin təsirindən Bakı şəhəri, Yasamal rayonu, Seyfəddin Dağlı küçəsi yerləşən 5 mərtəbəli binanın dam örtüyündə dəmir navalçanın qoparaq asılı vəziyyətdə qalması və ətrafdakı insanlar üçün təhlükə yaratması barədə daxil olmuş məlumat əsasında Nazirliyin xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri hadisə yerinə cəlb olunub. Xilas edicilər binanın dam örtüyündən qoparaq asılı vəziyyətdə qalmış uzunluğu təqribən 3 metr olan dəmir navalçanı götürüb kənarlaşdıraraq təhlükəni aradan qaldırıblar. Bundan başqa Bakı şəhəri Xətai rayonunda 16 mərtəbəli binanın dam örtüyündə dəmir lövhənin Suraxanı rayonu Bülbülə qəsəbəsində isə 5 mərtəbəli binanın fasad üzlüklərinin qoparaq ətrafdakı insanlar üçün təhlükə yaratması barədə daxil olan məlumatlar əsasən operativ olaraq cəlb edilən xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri tərəfindən müvafiq təhlükəsizlik tədbirləri həyata keçirilib. Milliyyətcə erməni olan Ukraynalı siyasi ekspert Rüstəm Aloyanın açıqlaması Ermənistanda müzakirələrə səbəb olub. Siyasi ekspert qeyd edir ki, Ermənistanda ya prezident ya da baş nazir Azərbaycanlı olmalıdır. Belə bir şey olsa şəxsən mən dəstəkləyərəm. Bilirsiniz, niyə mən bunu dəstəkləyirəm? Ermənistanda iki rəhbər var, prezident və baş nazir. Əgər onlardan biri Azərbaycanlı olarsa, bu Azərbaycanla sülhə gətirib çıxarar. Mən Ermənistanın prezidenti olsaydım və Azərbaycan, həmçinin Türkiyə xalqları ilə sülhsevər, yaxşı münasibət qurmaq istəsəydim, erməni xalqına hörmət edən, Ermənistan iqtisadiyyatının və ölkələr arasında dostluq əlaqələrinin inkişafı üçün çalışmağa hazır olan Azərbaycanlı baş nazir təyin edərdim. Qeyd edək ki, Rüstəm Aloyan bundan öncə də Ermənistanın xilas yolunun Türkiyə və Azərbaycanla səmimi dostluqdan keçdiyini vurgulamışdı. Я вам скажу, вот вы задали вопрос, да, как это, если бы
азербайджанцев Армении, да, назначили бы на первую должность, да? Да, да. Я вам отвечу, ну, если бы меня спрашивать. PKK terrorçularının Akçakale'de törettiği partlayış neticesinde 3 Türk əskərinin şəhid olduğundan sonra başlanılan antiterror əməliyyatlarında 44 terrorçu zərərsizləşdirilib. Bunu Türkiye Milli Müdafiye Naziri Hulusi Akar deyib. O qeyd edib ki, Türkiye şəhidlərinin qanını heç zaman yerdə qoymayıb və qoymayacaq. Hər bir hücuma cavab veriləcəyinə heç kimin şübhəsi olmamalıdır, deyə Hulusi Akar vurguluyub. Türkiye'nin Azerbaycan'daki sabiq fövqəladə və səlahiyyətli səfiri Hulusi Kılıç imzanın qardaş ölkədəki nümayəndəsi seçilib. Kılıçın namizədliyinə imza Sosial İnkişafa Dəstək İctimai Birliyinin idarə heyətinin bugün keçirilən yığıncağında yekdilliklə səs verilib. O, müvafiq sənədlər imzalayıb. İmzanın sədri Xəyyam Əskərov Kılıça İctimai Birliyin üzvlük vəsiqəsini təqdim edib. İmza rəhbəri qeyd edib ki, qardaş ölkələrimiz arasında diplomatik münasibətlərin yaradılmasının 30-cu il dönümü gününə təsadüf etmiş bu təyinat həm də rəmzi məna daşıyır. Əskərov əlavə edib ki, Hulusi bəy həm də imza sədrinin iqtisadi məsələlər üzrə müşaviri vəzifəsini də yerinə yetirəcək. Kılıç ona göstərilən bu etimada görə minnətdarlıq edib. Bir imzaçı olaraq bundan sonra da xalqımız və dövlətimiz arasında əlaqələrin inkişafına töhfə verəcəyini, İctimai Birliyin layihələrinin həyata keçirilməsində öz üzərinə düşən vəzifələri layiqincə həyata keçirməyə çalışacağını və burada da ən vacib prinsip kimi qəbul etdiyi bir millət, iki dövlət məfkurəsini əsas götürəcəyini qeyd edib. 2021-ci il yanvar-oktyabr aylarında 667 mindən çox əcnəbi Rusiya vətəndaşlığını qəbul edib. Bu barədə Rusiya mediası məlumat yayıb. Məlumata görə, vətəndaşlıq alanların əksəriyyəti Ukrayna, Tacikistan, Qazaxıstan və Ermənistan sakinləri olub. Onların cüzi hissəsi yüksək ixtisaslı mütəxəssislərdir. Bu hesabat Ermənistan mediasında da müzakirələrə səbəb olub. Yerli mətbuat yazır ki, hər il ölkəni tərk edən vətəndaşların sayı azalmağa vəzinə artır. Son illərdə bu proses bir qədər səngisə də 2-ci Qarabağ müharibəsindən sonra yaranan sosial-iqtisadi çətinliklər, psixoloji gərginlik, siyasi xaos, miqrasiya prosesini yenidən artırıb. Tarixçi Arşaluis Zurabyan isə qeyd edir ki, ötən 30 il ərzində ölkəni 2 milyondan çox insan tərk edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında yanvarın 16-sından 17-sinə keçən gecədən başlayaraq 17-si axşama dək yağıntılı olacağı, bəzi yerlərdə intensivləşəcəyi, sulu qara, bəzi yüksək ərazilərdə isə qara keçəcəyi gözlənilir. Fasilələrlə müşahidə olunan küləkli hava şəraiti yanvarın 20-sinə dək davam edəcək. Arabir güclənən şimal-qərb küləyi cənub-qərb küləyi ilə əvəz olunacaq. Küləyin maksimal sürəti bəzi yerlərdə arabir 23-28 metr saniyəyə çatacaq. Havanın temperaturu yanvarın 17-sində günün birinci yarısında 1-3 dərəcə isti, axşama doğru 0-1 dərəcə şaxta olacaq. Azərbaycanın rayonlarında yanvarın 16-sı axşamdan 17-si axşama dək əsasən cənub və şərq rayonlarında yağıntılı olacağı, sulu qar, qar yağacağı gözlənilir. Bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Yaxın günlər ərzində fasilələrlə arabir güclənən şimal-qərb küləyi cənub-qərb küləyi ilə əvəz olunacaq. Küləkli hava şəraiti yanvarın 20-sində nə dəyə davam edəcək. Şaxtalı hava şəraiti ilə əlaqədar gecə və səhər saatlarında dağlıq və dağətəy rayonlarda yolların buz bağlayacağı ehtimalı var. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.